Ayilə qız yoxdur ki, ailə qurmaq istəməsin. Bu mən də daxil olmaqla hər bir qızın arzusudur. Nişanlanmamışam, həyatımda da heç kim yoxdur. Qalanews.com saytı xəbər verir ki, bu məğənni Ayşə Əlizadə Arıbə telekanalında yayımlanan Hüseynov bacıları show proqramında deyib. Ailə quracağım insanın yaşı önəmli deyil, amma qədər var. Ailədə hər zaman danışanda deyirlər ki, kişi ilə qadın arasında 5-6 yaş fərq olmalıdır. Düşünürəm ki, ailə quracağım bəylə eyni yaşda da ola bilərik. 5-6 il yaş fərqi ola bilər, amma bundan çox olmamaq şərti ilə. Bu 30 yaşım tamam olacaq. 25 yaşına kimi ailə qurmaq haqqında düşünməmişəm. 2 ildir ki bu barədə fikirləşirəm, o istiqamətə yönəlmişəm. Ailə quracağım bəyin görünüşü önəmli deyil. Mən bir dəfə ailə həyatı qurmaq istəyirəm. Amma bilmək olmaz Sabapaşma nə iş gələ bilər. Elə bir şəxs olmalıdır ki, onunla həyatımı bölüşə bilim. Ailə quracağım insandan nəyi öyrənmək istəyirəm? Həyat təcrübəsi olan bir bəy olmalıdır. O ki, qaldı ailə quracağım bəy maddi vəziyyətinə insan az da çox da qayını olur. Yetər ki, əl elə verib nə isə etməyə bacaran bir şəxs olsun yanımda. Ola bilər ki, maaşı az olsun, amma görürsən ki, potensialı çoxdur. Bu gün az qazana bilər, 1 ildən sonra hamıdan çox qazana bilər. Vallah yoxdur həyatımda heç kim, bilmirəm, qorxurlar yoxsa nə məsələdir.